Ölkə Prezidenti İlham Əliyevin son dövrlər sahibkarlara göstərdiyi qayğı artıq özünü göstərməkdədir. Belə ki, paytaxt Bakı şəhəri ilə yanaşı regionlarımız da sürətlə inkişaf edir. Paytaxtımızda olduğu kimi son dövrlər bölgələrdə də açılmış yeni ticarət mərkəzləri müasir standartlara cavab verir. Bugün Qazax şəhərində açılmış ticarət mərkəzinin səliqə səhmanı digər marketlərə nisbətən alıcılara göstərdiyi yüksək səviyyədə xidmət, qiymətlərin ucuz olması Qazax sakinləri tərəfindən razılıqla qarşılanıb. Mən arzu edirdim belə mağazalarımız çox olsun rayonlarımızda. Sərfəlidir, hamı da gəlsin, alış-veriş etsin. Bu mağazada həm qiymətlərin uyğunluğu, mağazanın səliqə səhmanı, mədəni xidməti, malların keyfiyyəti, elə lap xarici görünüşcə bizi çox qane eləyir. Belə mağazaların açılması bizdə xoş əhval-ruhiyyə yaradır və sərfəlidir. Qiymətlər də bizim üçün sərfəlidir, mallar keyfiyyətlidir, çox gözəldir. Belə uğur olsun, belə mağazaların sayı çox olsun. Sakinlər bu cür ticarət mərkəzini yalnız Bakı və digər böyük şəhərlərdə gördüklərini deyib və nəhayət ki, belə ticarət mərkəzini doğma şəhərlərində görməklərindən sevinç hissi duyduqlarını bildiriblər. Bu bir ziyalı kimi, bir alıcı kimi sevinç bəxş elədi bura mənə. Bu bir təkcə Qazax cəmaatının sevincini burada görmürük, həm bütün Azərbaycan xalqı belə tikirlərlə, yol qıraqlarında, belə gözəl marketlərlə öz müstəqilliyimizin nə olduğunu buradan keçənlərə dərk etdirə bilər ki, bax biz buyuq. Mən sevinirəm, çox gözəl belə səliqəli və müstəqilliyimizə layiq bir işdir. Bax, Qazaxda sahibkarlıq nədir? Buraya gələn cavan da, yaşlı da sahibkarlığın nə demək olduğunu daha yaxşı dərk eləyəcək ki, bəli, bax, bu səliqə, bu səhman, bu ticarət mədəniyyəti burada yüksək səviyyədədir. Salam. Biz sizi təbrik edirik. Səhv eləmirəmsə sahibkarın anasısınız. Çox sağ olun, çox sağ olun. Anasısınız. Bəli, bəli, bəli. Bax, hansı hisslər keçirirsiniz bax bugün, bax bu cür müasir ticarət mərkəzinin açılması? Mən bugün çox sevincli günümdür. Ona görə ki, Qazax rayonunda mənim bu marketi, Əsədoğlu marketinin açılmasında iş adamı kimi evlatlarımın çox böyük xidməti var. Zəhmət çəkiblər. Bu mən ən sevinçli günümdür bugünkü gün ona görə. Çünki bilirsiniz ki, prezidentimizin bütün rayonlarda quruculuq, abadlıq işləri görməsi üçün sərəncamı var. Bu sərəncama əsasən də bir iş adamı kimi mənim oğlum Vüqar Kərimov da bu işə başladı. Çox sevinirəm. Bizim prezident, birinci xanımımızın ad günüdür. Bu gün münasibətilə onu təbrik edirəm. Ailəsi ilə bir yerdə ona can sağlığı arzulayıram, uzun ömür arzulayıram. Artıq gördüyünüz kimi Qazax şəhərində müasir standartlara cavab verən yeni ticarət mərkəzi açıldı ki, bu ticarət mərkəzindən də sakinlər öz razılığını bildiriblər. Sahibkar Vüqar Kərimov isə burada əsasən kənd təsərrüfatı məhsullarının digər marketlərə nisbətən hədsiz ucuz satıldığını bildirib. Buna əsas səbəb isə sahibkarın özlərinin kənd təsərrüfatı məhsullarının istehsalçısı olmasıdır. Əsas məqsəd Aksava rayonunda olduğu kimi Qazax rayonunda da əhaliyə keyfiyyətli ticarət xidməti göstərməkdir. Bizim yeni açılmış marketimizin başqa marketlərdən bir fərqli cəhətlərdən biri odur ki, burada biz əsasən öz istehsal etdiyimiz kənd təsərrüfat məhsullarını da burada satışa çıxaracağıq. Yəni bir avasitə istehsalçı kimi alıcı ilə təmasda olacağıq. Bu da başqalarından bizə üstünlük yaradacaq. Bura 4 mərtəbədən ibarətdir. Birinci mərtəbədə maşınların parklanması üçün şərait yaradılmışdır. İkinci mərtəbədə satış növüdür market. İkinci və üçüncü mərtəbələr isə o gələcəkdə müəyyən mallar üçün nəzərdə tutulmuşdur.
Qeyd edək ki, ticarət mərkəzi qiymət ucuzluğu, səliqə səhman ilə yanaşı Qazax şəhərinin arxitekturasına da xüsusi gözəllik verir. Kamran Əkisbaralı, Ürfət Tağıyev, Qazax.